Əziz dostlar, hər vaxtınız xeyir. Bugünkü mövzumuz natural ədədi onluq kəsrə bölməm. Bundan öncəki mövzularda onluq kəsri natural ədədə bölürdük. İndi isə natural ədədi onluq kəsrə böləcəyik. Bu biraz sizin üçün nisbətən çətin ola bilər. Ancaq ki, model üzrə başa düşsəz, heç də elə çətin bir şey yoxdur. 4 bölünsün 0,12. Deyir ki, gəlin bunu düz bıçaqların köməklə modelləşdirək. 4 dənə düz bıçaqlı götürübdü. Düzdür mü? Geniş açıq üzərində elə izah edək. Düz bıçaqlı çəkib hər birini 10 yerə bərabər yerə bölübdü. Sonra deyir ki, bunu 2-2 ayıraq. Yəni 2-2 ayıranda bax mən rəng-bərəng istifadə edəcəm ki, onu tam anlayasınız. Bu ikisini bir götürüb. 2-2. Gördüyünüz üzrə mən neynədim? Deməli, 4 dənə düz bıçaqını 10 yerə bölmüşdük. 40 dənə xətt yaranmışdı. İndi onları 2-2 ayırırdım. Hər düz bıçaqlı 5 oldu. 5 dənə yaranır. 5 dənə, 5 dənə, 5 dənə. Ritmik sayım 5, 10, 15, 20. Deməli, 40 dənəni 2 yerə böləndə necə olur? 40 dənəni 2 yerə böləndə 20 olur. 1 tamda 5 dənə 0,2 var. 1 tamda. 4 tamda da 0,2 neçə dənə olar? 20 dənə olar. Yəni 4-ə vurdum. 4-ü 0,2-yə böləndə 20 edir. Yoxlanması 20-ni 0,2-yə vursaq 4 etmiş olacaq. Nümunə 2. 8 bölünsün %25. Bax, burada %25, bölünənim %25-dir, eləmi? %25, hər iki tərəfini 25-ə bölsəm, 25-i 25-ə böldük 1, 125-ə böləndə 4. Cavab elədi 4-də 1. Deyir ki, bu həm də 8-də neçə dənə 4-də 1 olduğunu demək. 8 dənə dairə çəkibdi. Bir tam dairədə 4-də 1-ini düzdüm. Hər birində 4-də 1. Düz 8 dənə nə olur? 4-də 1 olmuş olur. Deməli, 1 tamda 4 dənədir. 4-də 1-dir. 8 tamda isə 8-i vurub 4-də eləyib 32. Deməli, 8-i 25, 0-dan 125-ə böləndə cavab nə edir? 32 etmiş olur. Deməli, hər birində, bax burada, 4, 4, 4, 4, 4. Hər birini 4 yerə bölüb. Düzdüm, 4 yerə bölüb. 8 dənə dördüm, 32 etmiş oldum. Deyir ki, modellərə görə bölmə əməlini tamamlayın. 1,2. Yəni, 1,2 bilsiz, belə götürək, 2 dənə kubik, biri tamdır rəhlənib, digərinin 10-da 2-si rəhlənib. Yəni, 12 daması rənglənib. Neçəsi? 12 daması rənglənibdir. Onu bölürük 10 yerə 3-ünü götürürük. O deməli 3-ə bölürük. 3-3 ayırsaq 1 2 3 bu da 4. 3-3 ayırsaq 3 6, 9, 12 düzdür. 3-3 ayırıbdır da. 1, 2, 3, 4. Deməli, 12-ni 3 yeri böləndə 4 edir. B-sinə baxaq. 45 bölünsün 0-dan, %9-a. %45-də bölürük %9-a. Asandır. 100-lik kvadratda 45 dənə dairə rəhləyib 19 yerə ayırmalıyıq. 9-9 ayıra bilərsiniz. 9-9-un ayıranda neçədən alınıb? Bax, burada da 9, burada da 9, burada da 9, burada da 9, burada da 9.
1, 2, 3, 4, 5. Bu ne demektir? 45 bölünsün 9'a bərabərdir 5. Aslında burada vergülleri her ikisinde azad eləyəndə, her ikisinde vergülden sonra 2 tane rəqəm var. 45 bölünsün 9'dur. Burada da yine her ikisini vergülden azad edirik. 12 bölünsün 3 demektir. Bura baxaq C'yə. 64 bölünsün 0,4'ə. Bu ne demektir? Bu %64'dür. %64'dür. Bunu vergülünü azad eləsək, 64, bura bir dənə sıfır əlavə olunacaq. Bölünsün 40'a. 64'ün içində 41 dəfə var tam olaraq. Düzdür. Bax, bu 41 tam olaraq var. Geriyə qalır 24. 24, hə? 24'ü 4 yerə bölsək. Neçədən olur? 6 dənə. Baxın, bir tam oldu. 60'ın içində, 64'ün içində 41 dəfə tam olaraq var. O geriyə qalan 24'ü də deməli 4 yerə böləndə artıq 6 düşdü. Bu nə deməkdir? Bir tam 10'da 6 etmiş oldum. İndi gəlin buna baxaq. 1 bölünsün 0 tam 10'da 5. Düzdür mü? Bir tamı 10 bir düz bıçaqlı götürübdü, 10 yerə bölübdü. Okey. 5-5 ayırırıq. 5 bu, 5 də bu. Neçə yerə ayrıldı? 2 yerə ayrıldı. Yəni 10 bölünsün 5-ə. Bax, bunun vergülünü atanda, vergüldən sonra bir rəqəm var. Bu yana bir sıfır əlavə olunur. Yəni 10 bölünsün 5. 10 da 5-ə böləndə 2 etmiş olacaq. Bu qədər sadə. Bölmə əməllərini modellərdə təqdim edin. Deyir ki, 8 bölünsün 0,4. Gəlin burada edək. Səkizdən düz bıçaqlı götürək. 10'da 4'ü. Her birini 10 yere bölək, 4'ünü götürək. Demek dostlar, 8 bölünsün 0,4. Mən düz 8 dənə belə düz bucaqlı çəkdim. Her birinin 10'da 10 yere böldüm. 10'dan 4 dənəsini. Gəlin bunu bir farklı bir renklerden istifadə etməklə 4 dənəsini götürək. 4 dənəsin 1. 4 dənəsin 1. Deməli, baxın, 8 dənə onun, bax bunu belə 4-4 rəngləyə-rəngləyə gedə bilərik. İçində nə qədər 4 olduğunu tapmalıyıq model içində. Məntiqini başa düşək ki, 8 dənə onun 80 dənə deməkdir. Yəni, bax, 0,4-ü nəyə vursam, natural ədədə çevirlər. 10-a vursam, düzdür, 10-a vursam 4 edər. Yəni, bu vergülü bu tərəfə atmaq üçün bunu da 10-a vursam, deməli, bunu da 10-a vurmaq lazımdır. Bu zaman 80 bölünsün 4. Neçə eləyəcək? 20. Yəni 80 dənə düz bıçaqlını 4 yerə böləndə 20-dir. Bu zaman biz vergülü atmaqla, onluq kəsini natural ədədə çevirməklə rahat bir şəkildə bölə bilərik. Və yaxud da bunu model içində başa düşmək lazımdır ki, 8 dənə düz bıçaqlını 10 yerə bölüb, 10 yerə böləndə 80 dənə düz eləyir. Əlinizə 8 dənə vərəq alın, hər birini 10 yerə 10 yerə bölün. Düz 80 dənə vərəq oldu, düzdür. Sonra o 80 dənə vərəqi 4 yerə böl. Eləyir düz 20 dənə. Bunun model üzərində bu cür şəkildə etmiş olduq. İndi B-sinə baxaq. Deməli 3 bölünsün 0,2.
Yenə də bax, bu nə deməkdir? 3 bölünsün 10-da 2. Yəni hər birini 3 dənə vərəqin hər birini 10 yerə böldük. Düz neçə dənə vərəq alındı? 30 dənə düz bıçaqlı alındı. İndi onu 2 yerə bölürük. Neçə dənə eləyəcək? 2-2 götürsək damaları. 12 yerə bölən neçə dənə düşür? 5 dənə. 5 burada, 5 burada alınacaq, 5 də burada eləyəcək 15 dənə. Belə də bunun ardını bu cür tamamlaya bilərsiniz. Hər iki tərəfini 10-a vurmaqla 3-ü də 10-a vursam 30, 0-10-dakini 10-a vursam 2. 30-da 2-yə bölən neçə eləyir? 15. Bax, biz anladıq ki, 3 dənə vərəqi deməli 10-10 böləndə düz 30 dənə vərəq alınır. Cırın beyninizdə şəkil olaraq düşünün. 3 dənə vərəq götürün, hər birini 10-10 bölün. Elədir düz 30 dənə cırıq vərəq. İndi 30 vərəqi 2-2 ayırın. 30-da 2-2 ayıranda 15 dənə edir. Hər 15 2 yerə böləndə 5-5-5, 3 dənə 5-im 15. Yəni bu cür şəkildə modellərində bunu göstərmək olar. Tapşırıq C. 5 bölünsün 0,10-da 5. Yenə 5 dənə eləyək. İndi yenə düşünək. 5 dənə vərəq götürün. Hər birini 10-da 5. Yəni 10 yerə bölün 5 vərəqi. 10, 10, 20, 30, 40, 50. Denənin neçə dənə olacaq? 50. Düzdür. İndi 5-5 ayırın. Bunu 5-ə böləndə 2 düşür. Bunu da 5-ə böləndə 2. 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 Düz 5 dənə 2-m 10 edəcək. Baxın. Vergüldən azad edirəm. 5-ə bölürəm. 10 düşür. Baxın. 0,5-i 10-a vuranda 5. 5-i də 10-a vuranda 50. 50 bölünsün 5. Elədi neçə? 10 etmiş oldu. Bunun model üzərində də izah etmiş oldum. İndi keçək D tapşırığına. 2 bölünsün 0,5-ə. Deməli, 2 dənə düz bıçaqlı götürdüm ya parça xətt. 10 yerə bölün. 10 yerə bölün. Neçə dənə eləyəcək? 20 dənə. Çünki 10-da 5-dən söhbət gedir. 10-da 5-sə hər iki vərəqi 10 yerə bölün. 20 dənə. Sonra 10-da bölün 5-ə. Neçə eləyəcək? 4. 1 dənə 5-im bu. Hər 10-luqda 2. 2-2, 4. Gördük. Deməli, bax, 0-10-da 5-i 10-a vuranda 5 eləyir. 2-ni 10-a vuranda 20 eləyir. 20 bölünsün 5. Bərabər də 4. Bu şəkildə model şəklində üzərində həll etmiş olduq. Keçək məsələ 3. Radio verilişində 12.00-dan 14.00 davam edir. Yəni 2 saat davam edir. Deyir, hər 0.5 saatdan bir efirə dinləyici qoşulur. Və suallara düzgün cavab verməklə hədiyələr qazanır. Deməli, 2 dənə saatim var. Deməli, birinci düşünməliyəm ki, 14.00-dan 12.00-u çıxanda 2 saat edir. 2 saat edir, düzdür. 0.5 nə deməkdir? Bax, 1 saat, 2 saat çəkirəm. Düzdür mü? Ya da belə bir model şəkil çəkək. Bizim 2 saatı bölməliyəm nəyə? 0.5 saata. İndi 2 saatı, 1 saatı tam belə bir düzbucaqlı model üzərində göstərəm. Nədir burada? Biz bunu 5 yerə bölməliyik. 5 dənədən 1. Düzdür. 1, 2, 3, 4. 2, 2. Hər saatda... 1 saatda demək olar ki, 2 dinləyici qoşulursa, 2 saatda 4 dinləyici qoşulur. Bunu anlamaq lazımdır. Biz, deməli, 10-a vururuq hər iki tərəfi. 20, bu da 5. 20-ni 5-ə bölsəm, 4. Deməli, 2 saatda 4 dinləyici qoşulmaq şansı qazanır. Model üzərində də bunu göstərmiş oldum. 10-da 5, bax, bu cürdür, düzdür. 2-ni vurursan 10-a 20, sonra bölürsən 5-ə,
4 etmiş oldum. Keçirik növbəti tapşırığa. Deyir, qismətin dəyişməsi haqqında fikirlərinizi yazın. Güşən deyir ki, bu misallara görə natural ədədi birdən kiçik, natural ədədi əgər biz birdən kiçik onluq kəsirə böldükdə qismət böləndən böyük olur. Deyir, mən bunu başa düşürüm, bu necə ola bilər? Balaca rəqəmləri böyüyürsən, böyük bir rəqəm alıb. Axı, kiçik olmalıdır. Deyir ki, siz bunu güşənin modeli üzərində necə izah edərdiniz? Gəlin, baxaq. Misal 4. Birinci, 3 tam bölünsün 0'dan %25'e. Sonra 4 bölünsün 0'dan %25'e. Bir de 5 bölünsün 0'dan %25'e. Yüzde, yüzlükten söhbət gedir. %25'e. %25 belədir. %25. 3 dən yüzüm. Gəlin yüzlük. Dostlar, 3-ü %25-ə bax, nə deməkdir? 3 dənə yüzüm. 300. Demək olar ki, bunu natural ədədə çevirmək üçün 100-ə vurmaq lazımdır. Onda 3-ü də 100-ə vurmaq lazımdır. Bu o deməkdir ki, 300 bölünsün 25-ə. Əvvəlcə tapaq görə 1 yüzün içində 25 neçədir nədir? 25, 25, 25, 25, düz 4 dənədir. 1 yüzün içində 25, 4 dənədir. 3 dənəsinin içində 4, 8, 12. Neçə dənə olacaq? 12 dənə olmuş olacaq. Siz qıraqda 300-ü də 25-ə bölə bilərsiniz. Məsələn, 30-un içində 25 bir dəfə. 50-nin içində 2 dəfə belə bölə bilərsiniz. Bəs 4 dənə olsa, baxın, bir dənə də yüzlüyü artırdıq. 4 dənə olsa, deyirik ki, hər yüzlüyün içində 4 dənə 4 dənə gedir də. Düzdür mü? Burada 16 dənə. Düzdür. Elə bil ki, 4-ü 4-ə vuracaqsan, 3-ü 4-ə vuracaqsan bu cür şəkildə. Bax, bunu belə də düşünə bilərsiniz. %25, hər iki tərəfi 25-ə böləndə 4-də 1 deməkdir. 3-ü 4-ə vurub tapa bilərsiniz. Deməli, 400 bölünsün 25 bərabərdir 16. Yenə deyirəm, təkrar deyirəm, 4-ə vurmaqla da tapa bilərsiniz. 5-də 4-ə vurasaq 20 eləyəcək. Baxın, 500 bölünsün 25. 5-cini də eləyək. 4 dənə də bundadır 20. Deməli, hər yüzlükdə 25 4 dənədir. Baxın, %25 bərabərdə 4-də 1-ə. Düzdür, qayda budur. Hər yüzlükdə 4 dənədir 25. 3 dənə 4-üm 12. 3 vurulsun 4, 12. 4 vurulsun 4, 16. 5 vurulsun 4, 20. Bu cür şəkildə də tapmış olduq. Mən hər iki qaydaları göstərim ki, sizə bunu tam aydın olsun. Keçək indi ikinciyə. İkincidə nədir? İkincidə deyir ki, 6 bölünsün 0,1-ə, 6 bölünsün 0,2-yə, 6 bölünsün 0,4-ə. Əvvəlcə bilməli ki, 10-da 1 nə deməkdir? Budur. 60, 10-da 1-ə böləndə 66, 10-da 1-ə bölünür. Deməli, 6-nı 10-a vurmaq lazımdır. Hər iki tərəfi 10-a böləndə 60 bölünsün 1-ə, eləyəcək 60. İndi 10-da 2-yə böləndə, yenə hər iki tərəfi 10-a böləndə, vuranda 60 bölünsün 2, 30. 60 bölünsün 4, eləyəcək 15. Gəlin, model üzərində baxaq. Fikir verin, 6 dənə düşünün, bir dənə 6 dənə vərək götürmüşəm, hər birini 10 yerə bölmüşəm, cəmi neçə dənə elədi? 60 dənə, düzdür, bir-bir ayıranda 60 eləyir. Deməli, 60 dənəsini 2-2 ayırsaq, belə 2-2 saya bilərsiniz. Hər 10-un içində 2-5 dənə.
15, 20, 25, 30. Gördünüz? 30 dənə alındı əgər 2-2 ayırsam. İndi 4-4 ayıram. Bu səfər də 4-4 ayıram. İndi 4-4 eləyək üstündə baxaq. Dört dənədən bir götürürəm. Belə-belə götürək. Rahat olsun. Altmışda dördə böləndə düz 15 dənə alınmış olur. Yəni model üzərində anladıqmı? Yəni sanki natural ədəd onluq kəsirə biləndə daha xırda hissələrə ayrılanda böyük bir rəqam alınır. Ona görə cavab böyük alınmış olur. Ümid edirəm ki, Gülşən bunu başa düşmüş oldu sizlər də eyni zamanda. Əziz dostlar, bu biraz daha çox vizual olaraq təxəyyüldə anlamaq lazım gəlir. Düşünürəm ki, biraz diqqətlə baxsaq, kiminsə izahından çox özünüz anlamağa çalışsaq daha məqsədə uyğun olar. Hələlik.